Elxan bəy Azərbaycan Xalq Cümhuriyyətinin 100-cü il dövrü yaxınlaşır. Bu münasibətlə ölkə daxilində və ölkə xaricində tədbirlər keçirilir. Bu tədbirləri necə dəyərləndirirsiniz? Yəni, Cümhuriyyət günü yaxınlaşdıqca əlbəttə ki, tədbirlərin sayı artıb. Amma könül istəyərdi ki, bu tədbirlərin sayı çox olardı. Düzdür, indi bir bəzi tədbirlər keçirilir. Elə biz dayandığımız məkanda da aşağı hissədə böyük bir plakat yazılıb Cümhuriyyət nəmal. Amma düşünürəm ki, daha böyük konferanslar, beynəlxalq konferanslar, seminarlar, bunlar keçirilə bilərdi. Amma indi olanla yəqin kifayətlənməliyik. Xaricdə də müəyyən tədbirlər keçirilir. Daha çox təşəbbüskarlıq nəticəsində olur tədbir. Məsələn, dünən Chicago-da bir tədbir keçirilib, Almaniyada tədbirlər keçirilir. Amma yenə də bunun dövlət səviyyəsində, dövlət dəstəyi ilə keçirilməsi daha yaxşı, daha münasib olardı. Çünki 100 illik tarixdir, bu bizim tarixdir. Cümhuriyyət uğrunda babalarımız savaşıb və bizə belə deyək, dövlət qoyub gediblər. Amma yenə də günlər yaxınlaşdıqca düşünürəm ki, tədbirlərin sayı da arta bilər. Elxan bəy, Cümhuriyyət il dövrü ərəfəsində əksərin canlı verəcəyi gözləri. Bəli, mənim böyük gözləntilərim var. Ümumiyyətlə, 100 illik bir Cümhuriyyət bayramıdır. Belə bir fürsət bir də ələ düşməyəcək. Ona görə böyük ölçüdə çoxlu insanların əfv olunması faydalı olardı. Xaricdə, qərbdə siyasi məhbuslar deyilir. Adını qoyun siyasi məhbus, mübahisəli məhbus. Bu insanların düşünürəm ki, əfv olunması vacibdir. Bu Azərbaycan üçün də vacibdir. Çünki bəzən xarici ölkələrdən, beynəlxalq təşkilatlardan təzyiqlərlə də üzləşir. Bu təzyiqlər olmasın deyə bu əfv fərmanı çox vacibdir. Həm də həbsdə olan soydaşlarımız ki, çox böyük cinayətlər də yoxdur. Onların buraxılması, ailələrin sevincə qərq olunması hamı üçün mən düşünürəm ki, faydalı olardı. Bundan qorxmaq lazım deyil. Təxəmə, ötən gün Ermənistan, Azərbaycan Naxçıvan səyahətində daha dəqiq təxribat oldu və biz şəhid verdik. Bu mesajı yeni hakimiyyətin, Ermənistan hakimiyyətinin ilk mesajınızə dəyərləndirirsiniz. Bizim də buna cavabımız necə olmalıdır? Naxçıvanda baş verən hadisələri təsadüfə hesab etmirəm. Çünki bir neçə gün əvvəl dövlət başçısı İlham Əliyevin ora səfəri oldu. Səfər zamanı hərbi hissələrdən birini ziyarət etdi və Ermənistana ciddi mesaj göndərdi ki, Naxçıvan üzərindən də biz düşmənə ağır zərbələr endirə bilərik. İki gün sonra bundan narahat keçirən, bu açıqlamadan görünən narahatlıq keçirən Ermənistan yeni hökumət üzvləri, güc naziləri Naxçıvanla sərhəddə gəldilər. Güya bir baxış keçirdilər, güya mesaj xarakterli bir səfər idi və üstündən bir neçə gün keçəndən sonra da Naxçıvanda hərbçimiz şəhid oldu. Adətən biz öyrəşmişik, təmas xəttində şəhidlərimiz olur, biz də cavab tədbirləri həyata keçirik. Amma Naxçıvanda uzun müddət atəşkəs idi. Düşünürəm ki, bu təsadüfü deyil, qarşı tərəf görünür bununla Azərbaycana bir mesaj yolladı. Dövlət başçı İlham Əliyevin açıqlamalarına bir mesaj mahiyyəti daşıdı. Bu da Ermənistanda yeni hakimiyyət formalaşandan sonra, Paşinyan baş naziri seçiləndən sonra Azərbaycan iç dırnaqarası mesaj edir. Bu da ondan xəbər verir ki, əslində yeni hökumətində Seyid Sarkisyandan fərqli bir Qarabağ siyasətini biz müşahidə etməyəcəyik. Odur ki, işğalçıya qarşı biz də hərbi təzyiqi davam etdirməliyik. Onsa Ermənistanda xaos və anarxiyadır və bu xaos və anarxiyada Ermənistanda uzun müddət davam edəcək. Paşinyan cini Şuşadan buraxdı və həmin cini artıq Şuşaya qaytaramır. Özü miting yolu ilə hakimiyyəti devirdi, hakimiyyətə gəldi. İndi ona qarşı da eyni üsullardan istifadə edirlər. Ermənistanda küçə və mitinglər, küçə yürüyüşləri, mitinglər başlayıb. Biri maaşını tələb edir, biri hansısa siyasi məhbusun azad olunmasını tələb edir. Bu uzun müddət hələ davam edəcək. Amma bəlli olan bizə odur ki, Paşinyanın xarici siyasət, təhlükəsizlik və Qarabağ siyasətində dəyişən bir şey yoxdur. Təşəkkür edirəm. Mən təşəkkür edirəm.